Mən birdən görürəm Azərbaycan istiqamcı və mən başlı danışmaq, özə ki, çox belə müsbət bir şey var. 9 il əvvəl gəldim, mənim bir dostum var idi, Şəhriyar, vəssalam, başqa ayda tanımadı. Ondan sonra get-gedə biz, mən 2 il keçdi, 2-3 il keçdi ki, mən bu Azərbaycan məktəbi, burada Azərbaycan məktəb var idi, məktəbə qoşuldum. Ondan sonra müəyyən tədbirlər var idi, Türk icmaları, Türk orqanizasiyasına bir... Mən hesab edirəm ki, bu əhəmiyyətli bir hadisədir bizim üçün. Çünki hər bir icmanın mütləq belə bir mərkəzinin olması, yəni o imkan verir ki, insanlar icma get-gedə güclənsin. Mən əminəm ki, məsələn, Azərbaycan dedi 2008-ci ildən bəri buradakı Azərbaycan icmasının güclənməsində, formalaşmasında xüsusi bir əhəmiyyəti olur. Çünki burada nə qədər insanlar gəlib bir-birlərinə tanış olublar, yəni daha öncə bir-birlərini tanımayan insanlar olublar. Yəni, ona görə mən hesab edirəm ki, Azərbaycan evi önəmlidir, əhəmiyyətlidir və biz gələk dəstək olaq ki, bu daha da sönməsin, ölməsin, dayanmasın. Burada Azərbaycan icmasının içində xeyli istedadlı insanlarımız var. Rəssamlar var, musiqiçilərimiz var, bir çox istedadlı insanlarımız var. Mən hesab edirəm ki, yəni, bir cəmiyyətin, bir icmanın önəmi onun sayında deyil olsun. İcmanın içindəki o istedadlı insanların çoxluğundadır. Yəni, mən əminliklə deyirəm ki, məsələn, bu barədə biz burada xoşbəxtdir. Çünki mən doğrudan da çox istedadlı azərbaycanlılar tanıyıram burada. Yəni, biz çalışırıq ki, onlara da bacardığımız qədər dəstək olaq. Yəni, onlar da gəlsinlər, tam öz fikirlərini, təşəbbüslərini irəli sürə bilsinlər. Belə, yəni... Salam. Yəni, mən özüm... Burada, məsələn, biz çoxdan tanıdığımız gənclər var. Yəni, təşkil olardan sadəcə bir kişi gəlir. Hatırladığım qolayım üçün. Amma kömək dostlarla yarışmadan çox şadım ki, yeni insanlar da gəlir. Mən bizim imkanımız olan ki, tanış olaq. Yəni, da gələcəkdə baxaq ki, bəlkə maraqlı. Məsələn, təkliflərimiz varsa, xayiş edirəm, buyurun, yarın söyləyəm. Yəni, bəlkə, məsələn, maraqlı bir şeylər edirəm. Mən çox danışmayayım sizi yormaq istəyirəm. İndi birazda görün, biz o qısa bir filmdir. Yəni, Azərbaycan evi başlayandan günə qədər. Azərbaycanlı yazıçıların kitablarıdır. Ondan sonra İngiliz yazıçıların Azərbaycan dilinə tərcümə olunan kitabları da var aşağıda kitabxanada. Hal-hazırda Rusal onun üstündə işləyir. Biz yeni kitablar gəldik, onu biz sort out edəcək, database-imizə əlavə edəcək və ondan sonra hər kəsə available olacaq bu kitabxana. Orada milli filmlər də var. Düz sizə o qədər maraqlı olmaz, siz indi Azərbaycanda yaşayıb bura gəlirsiniz. Burada yaşayanlar üçün böyük bir şey.